burada fındık ağacları da var. Ha. Ve düşünün ki bunların da yarpaqlarından, çiçeklerinden. Fındığın çiçeğinden arı yazda çok güzel çiçek tozu getirir. Vızıltısını yox, nəğməsini eşidirəm. Mənə görə arıların vızıltısı onların ən gözəl nəğmələridir. Arı nəğmələrini bu dəfə Qəbələnin Məmməd Ağalı kəndində dinləyirik. Tədarükümü görürəm. Keçən dəfəki kimi arı sancmasını istəmirəm məni. Ona görə bu papaqdan istifadə edəcəm. Bu da bizim operatorun. Biz hazırıq, gedirik arılarla söhbət etməyə. Qəbələnin arıları aqressivdir. Ona görə ehtiyatı bu cür əldən verməmək qərarına gəldim. Yəni təkcə papaq yox, həm də arı paltarı geyindim ki arılar məni sancmasın. Anar bəy, gəlmək olar. Bəli, bəli, xoş gəlmişsiniz, buyurun. Xoş gördük sizi, arılarınızı da xoş gördük. Xoş gəlmişsiniz, necəsiniz, buyurun. Necəsiniz, xala, xoş gördük sizi də. Xoş gəlmişsiniz. Arılarınız aqressivdir, bizim operatorumuzu sancdı. Havanın soyuq olmasına qədərdir aslında. Əslində, havanın soyuq olması. Biz artıq onların işinə manesi yitirərdik. Bu təsir edirmi Anar bəy olaraq? Əlbəttə, əlbəttə. Təsir edir. Başqa nələr təsir edir arıların aqressiv olmasına və yaxud da insanlara sancmasına? Ümumiyyətlə, belə deyək də, arıların işinə müdaxilə olunarsa, hökmən o aqressivləşir. Onun üçün biz bu çövük dediyimiz tüstüdən istifadə edirik. Deyəsən ayağımı sancdı. Yox, sancmayıb hələ ki. Belə deyək ki, bizim Qəbələdəki bu arıxanamız həm gözəl təbiət qoynunda yerləşir, özünüz də görmüşsünüz gələrkən. Bəli. Burada minlərlə çiçək yaz aylarında başlayır açmağa. Və bizim bu bölgə kəndimiz yerləşən ərazidə meşə ilə əhatə olunubdur. 2000 hektar meşə ilə əhatə olunmuş bir yerdir. Yəni burada meyvə ağaclarının çiçəyindən başqa da ətrafda meşə çiçəkləri, meşədə təbiətdə açan bütün növlərdə çiçəklər var. Bundan əlavə biz arxanamızda özümüz, belə deyim ki, arı otu, fasilə əkib yetişdiririk. İndi bir neçə metr qabaqda bizim lavanda sahəmiz var. Oradan da tanış olarsınız. Düz lavandanı biz ilk olaraq bu ilə əkmişik, amma arı otun artıq 5-ci ildir ki, təsərrüfatımızda əkirik, becərik və arılarımıza həmən o fasilənin, arı otundan bal toplayaraq. Yəni bu arı otu sırf arıların bal istehsal etməsi üçün. Bəli. Lavandanın da əhməyimizin səbəbi hamı bilir, lavanda çox ətirli bir bitkidir. Bundan əlavə ondan həm kosmetologiyada yağlar götürülür. Ondan əlavə də arı bal üçün çox gözəl bir nemətdir. Bizim bu may ayının sonlarına doğru akasiya balımız da olur. Bizim kəndin giriş hissəsində haradasa bir 40-50 hektara yaxın yeri meşə təsərrüfatı akasiya açıb. Və bizim arılar ondan çox gözəl nektar toplayıblar bu il. Bu il yağışlar imkan verdi ki, akasiyadan arılar bal toplaya bilsin. Anar bəy, Qəbələnin təbiəti hər kəsə məlumdur. Gah günəşli, gah yağışlı, gah tutqun, gah açıq bulutlu. Bu arılar həmin o tutqun hava şəraitində nə edirlər? Məsələn, dünən biz çəkiliş etmək istəyirdik, amma hava şəraiti yağışlı olduğundan biz çəkilişi reallaşdıra bilmədik. Arılar da çıxa bilmədik evlərindən. Belə deyək ki, arılar həmən o yağışlı gündə çölə çıxa bilmir, hərəkət edə bilmir yağışla olaraq. Və necə deyilə, yeşiyin içərisində özlərinin işlərini görürlər. Və burada tək, məsəl üçün, arılar bal yetişdirmirlər, yəni tək bal hazırlamırlar deyək ki. Burada arıların istehsal edildiyi çox gözəl nemətlər var, məsələn, propolis var, arı südü var.
gülen var. Sertozu var, gülen var. Periqa deyirlər. Anar bəy, siz ara sürüdə istehsal edirsinizmi? Bəli, ara sürüdə istehsal edirik. Bizim təsərrüfatımızda 250-yə yaxın, 250 civarında ara qulluq edirik. Və haradasa deyim ki, çox az miqdarda ara sürü götürürük. Cəmi 250? Bəli, 250 arı var. Amma çox görürsən. Bəli, çox görünür. Yəni, heç deməzsiniz 250-dir. Yəni, o necə olur elə? Biraz da sıx qoymuşuq arıları. O zaman yeşiklərdə bunlar neçə ədəd yaşayırlar? Belə deyim ki, məsəl üçün, güclü arılar haradasa 50 minə yaxın arıdan hərəkət edirlər. Ümumiyyətlə, arıların bal toplamağı üçün arıları güclü saxlamaq lazımdır. Onun üçün də arıya biz arıçılar deyirik ki, nəfəs verək, yaz verək, mütləq köçülmək lazımdır arıları. Məsələn, bizim arılarımız Qəbələnin cənubundan başlayaraq bura gəliblər və buradan da inşallah Allah qoysa bir haradasa bir 10 gün, 15 gündən sonra biz arılarımızın bir hissəsini şimala doğru aparacaq, orada dağlara doğru aparacaq, orada cökə meşəliyi var, şabalı dağaçları var. Yəni bizim təsərrüfatımızda fasiliya balı, cökə balı, akasiya balı, şabalıq balı və çiçək balı. Ya burada fındıq ağacları da var və düşünün ki, bunların da yarpaqlarından, çiçəklərindən. Fındığın çiçəyindən arı yazda çox gözəl çiçək tozu gətirir. Mənim aralığıdır ki, insanlar Qəbələ balını bax niyə almalıdırlar Ayanar bəy? Qəbələ balının çünki digər cənub ballarından, aran balından fərqi nədir? Dağ balını niyə almalıdır insanlar? Mən belə bir açıqlama verim. Buyurun. Deməli, əgər bir növ bal yaxşı olar, yoxsa yüzlərlə çiçəkdən götürülmüş bal yaxşı olar. Əlbəttə ki, yüzlərlə çiçəyin qatqısı olan bal yaxşı olar. Qəbələdə də ki, Qəbələ elə bir şəraitdə yerləşir ki, bizim rayonumuz. Burada yəni, minlərlə çiçəkdən arılar nektar toplayır. Ballı çay içmək üçün tələsirəm. Gedim Nübarlı bağda bir istəkan ballı çay içim. Balçı təsərrüfatında danışarkən baldan mütləq yemək lazımdır. Çünki dilimiz şirin olsun. Elə deyirlər. Amma Anar bəy, çox sağ olun, minnətdaram. Öz təsərrüfatınızın qapılarını bizə açdınız və eyni zamanda arıçılığın sirlərini insanlarla bölüşdünüz. Və arzu edirəm ki, növbəti gəlişlərimizdə bu agroturizm formasını alsın və burada çoxlu-çoxlu turistlər olsun, belə deyək. Mən də sizə təşəkkür edirəm. Sizin komandanıza təşəkkür edirəm. Necə deyirlər, qonağımız olub bizə şərəf verdiniz və hər zaman qapımız sizi kimi qonaqların üzünə açıqdır. Bacardığımız qədər Qəbələmizin təbliğinə hər zaman ürəklə yer ayırmışıq və necə deyirlər, bacardıqca da ki, millətimizin, xalqımızın xidmətində gəlmişəm. Qəbələ balıdır bu, dəyərli izləyicilər. Gəlsəz, gəlin Anar bəyin balçı təsərrüfatına bir baş çəkin. Bunlar inşallah ki, hələ böyüyəcəklər. Yəni, çox gözəl sortlardır. Thank you.
çörəyi adlandırdığımız kartofun tam da mövsümüdür. Artıq yeni kartofu bazarlardan bəh-bəhlə alıb nuş edə bilirik. Bəs kartof necə yetişdirilir? Ümumiyyətlə, Azərbaycanımızın hansı bölgəsinin kartofu daha dadlıdır, daha məşhurdur? Bunları çalışırıq ki, sizə göstərək. Bu dəfə iddia edirəm ki, Tovuz kartofunun dadını doğrudan da möhtəşəmdir. Siz də izləyin, baxın, görün, Tovuz kartofunu necə yetişdirirlər. Mövsüm olaraq həm də yeni kartofun mövsümüdür. Bəzi artıq yeni kartoflar sahədən çıxarılıb satışdadır, bəziləri isə ikinci əkin və yaxud da birinci əkənlər də var ki, indi hazırlaşırlar, bir ay sonra haradasa o yeni kartoflar yenidən bazara çıxarılacaq. Yeni kartofun dadından da doyum yoxdur, düz deyirəm, Zaur bəy. Düz deyirsiniz, bəli. Bizim bu sortlarımız çox gözəl sortlardır. Nə sortudur hal-hazırda bu sahədə olanlar? Bizim bu sahədə olanlar Türkiyə sortlardır, Marabeldir, Allegriyamızdır. Və İran sortlarımızdır, celimizdir, arendamızdır, kolumbamızdır. Bunlar da çox gözəl məhsullar, keyfiyyətli də kartoflardır. Biz bunları yağmurlama sistemi ilə becəririk. Diqqətimi o çəkdi ki, bu yeni metodikadır deyəsən. Bəli, bəli. Əvvəllər mən görmüşdüm ki, damlama üsulu ilə də kartoflar var idi. Bunlar daha gözəl, daha effektlidir. Bunlar məhsuldarlıq daha keyfiyyətli olur. Bu suvarılmanı biz hesablama ilə vururuq. Torpaqlar var ki, 3 saat yarım, torpaqlar var 4 saat. Biz bu suvarılma sistemini, torpağı yoxlayaraq bu suvarılmanı edirik. Məhsula doyunca suyunu verə bilirik biz. Bura 22 hektardır. Nə qədər məhsul gözləyirsiniz? Buradan hektara biz 50 tonla nəzərdə tutmuşuq. İnşallah da ki, bunu görürük və artıq olması üçün də əlimizdən gələn. Bu saat hal-hazırda 50 tona kimi biz hektardan məhsul gözləyirik. Gedəbəy kartofunu sevirlər. Gedəbəy kartofu məşhurdur. Gedəbəy kartofu populyardır. Sonralar ona biraz da Qubanın qırmızı kartofu əlavə olundu, daha doğrusu Qusarın qırmızı kartofu əlavə olundu. Amma qeyd edim ki, siz heç də Tovuz kartofunu xəfifə almayın, ha? Xeyr, xeyr, bu elitdir, kartof elit sortudur, elit kateqoriyada çox keyfiyyətli bir kartoşkadır. Yəni, bunun sağlam, tamamən yeməyə, qidaya çox gözəl bir kartoşkadır bunun. Nə gözəldir, Zaur bəy. Bəli, hələ inşallah ki, məhsullarımız hələ böyüyəcəklər. Çünki... Kifayətdir, çox məhsulu zayə eləməyək. Yox. Bunlar inşallah ki, hələ böyüyəcəklər. Yəni, çox gözəl sortlardır. Həm torpağın iyi gəlir, həm kartofun iyi gəlir. Bəli, bəli. Təbiidir, orqanikdir. Yetişdirəndə nəyədən istifadə edirsiniz? Məsələn, kartof yetişdirən fermerlər sizcə nəyə diqqət etməlidirlər? Əsas torpağın birinci qulluğuna, torpağa düzgün qulluq olunmalıdır, düzgün kübrələnməlidir. Qidalar da belədir, çox artığından verilmək, tam qaydasında, öz formasında verilməlidir. Birinci torpağa qulluq olunmalıdır, sonra da fitaktoradan qorunmalısan kartoşkanı. Çəyirtkələrdən də qorunmalısan. Bəli, bəli, bu böcəklər heç o... Təbii ki, onlardan da qorunmalıdır. Fermerlərin qorxulu röyasıdır böcəklər. Bir məqamı diqqətinizə çatdırın. Bu dəmiyə üsulu deyil, bu bildiyimiz. Bu üsula nə dedik biz? Bu yağmurlama üsulu. Yağmurlama üsulu. Bəli, bəli. Gün içində kartof nə qədər sulanmalıdır? Gün içində biz 3 saat yarım, 4 saat 1 hektara su veririk. 1 hektar üçün 3 saat yarım, 4 saat. Baxır, onun nə qədər su istənilməsində biz onu yoxlayır, ondan sonra onun suyunu veririk. Haradasa bir ay sonra yəqin ki, toplanacaq düzdür? Bir ay, inşallah. İnşallah bir ay sonra məhsullarımız toplanacaq. Sizi də gözləyərik,
Gəlib, gözəl bir səkilişə. Təşəkkür edirik. Çox sağ olun. Biz sizə işlərinizdə uğurlar arzu edirik. Qeyd edin ki, bura Tovuzun düz qırıqlı kəndidir. Düz qırıqlı kəndində idi Nübarlı bağ və Zaur bəyin sırf nəzarətində olan bu kartof hələ tam deyil. Hələ bir ay sonra yenidən bu sahədən dadlı-dadlı kartoflar çıxacaq.